Danış çektiğimiz məktəblərin bəzilərində ümumiyyətlə hər hansı bir əyani tanışlıq üçün silah-sursat bazasına rast gəlmədi. Sabirabad rayonu Səməd Vuruğun adına 3 nömrəli tam orta məktəb buna sübutdur. Burada heç bir şagird bugünə qədər əyani olaraq yaxından silah görməyib. Sadəcə silah-sursat haqqında az da olsa nəzəri biliklərə yiyələniblər. Məktəb direktorunun sözlərinə görə 20 il bundan əvvəl məktəbin sökülərək yenidən tikiləcəyi deyilərək bütün hərbi sursatlar buradan aparıldı. Bugün isə məktəbdə lazımi şəraitin olmaması şagirdlərin silahlarla əyani tanış olmaları üçün çətinliklər yaradır. 1993-cü ildə məktəbimizin köhnə binası yenisi tikilmək adı ilə sökülüb. Üstündən 20 ildən çox vaxt keçməsinə baxmayaraq, hələ bugünkü günə qədər onun tikintisi dayanır. Məktəb hətta fundamenti qoyulub, fundamentdən çıxıb 640 yerlik məktəb binası tikilməli idi və bu səbəbdən məktəbdə olan 1200 şagirddən yalnız bu günləri biz cəmi cümlətanı 3-ü şagir saxlayıb, 3-ə qədər şagir saxlaya bilmişik. Üst tutduğumuz Nizami Gəncəvi adına 5 nömrəli tam orta məktəbdə az da olsa bəzi silahlar gözümüzə dəysə də şagirdlərin bilik səviyyəsi isə heç də ürək açan deyildi. Məktəbdə hərbi dərslər üçün lazımi silah bazasının zəifliyindən narazılığını bildirən hərbi müəllim Fikrət Mirzəyev bildirdi ki, yeni müasir silahlar verilsə yuxarı sinif şagirdləri də artıq hərbiyə hazır olacaqlar. Rayon təhsil şöbəsinin müdiri Elman Bünyatov deyilənlərlə razılaşaraq məktəblərdə hərbi dərslər üçün bazanın çox zəif olduğunu, lazımi ləvazimatların olmadığını dedi. Burada olan silahlar hələ də qanı eləmir. Biz istəyirdik ki, daha əyani vəsaitlər, yəni özümüzün, Azərbaycanımızın icad etdiyi, istehsal etdiyi avtomatlardan, minalardan tanış olardıq. Yəni hərbiyə gedəndə tam hazır olardıq. Səməd Vuruğun adına 3 saylı məktəbin qəzalı vəziyyətdə olmasına gəlincə təhsil rəsmisi bildirdi ki, tədris müəssisəsinə baxış keçirilib, yaxın vaxtlarda tikintisinə başlanılacaq. Günay Əlizadə, Aydın Yavərzadə, Mirəli Əkbər Hüseynov, Sabirabad.